Türkiye'nin Xarici İşler Naziri Mövlud Çavuşoğlu Rusya'da rəsmi səfərdədir. Rusya-Türkiye Birgə Strateji Planlama Qrupunun 8-ci toplantısı çərçivəsində Soçi'de Rusya'nın Xarici İşler Naziri Sergey Lavrov'la Türkiye'nin Xarici İşler Naziri arasında görüş keçirilib. İki ölkə arasında siyasi, iqtisadi, mədəni, humanitar və turizm sahəsində əlaqələrin müzakirə olunacağı görüşdə Mövlud Çavuşoğlu və Sergey Lavrov həmçinin regiondakı vəziyyət, o cümlədən Qarabağla bağlı prioritet məsələlər ətrafında danışıqlar aparacaqlarını bildiriblər. Görüş çərçivəsində Suriya və Liviyadakı münaqişələrin nizamlanması ilə bağlı da müzakirələr aparılacaq.